Azərbaycan xalqı 4 ildir erməni nizami qoşun birləşmələrindən mübarizə aparır. Onlar Azərbaycanın ürəyi olan Qarabağ torpağına öz murdar əllərini uzadıblar. Ancaq bir şey yaddan çıxardıblar. Qarabağ torpağının hər qarışı uğrunda Qarabağda yaşayan, ümumiyyətcə Azərbaycanda yaşayan millətin hamısı yeri gəlsə başın qoymağa hazırdır. Erməni quldurları, Xankəndi, Əsgəran, Ağdərə, Martun rayonunda yaşayan bütün erməni xalqına. İstəyir Sıravi fəhləsi, istəyir Bayevikləri. Onlarda Sıravi fəhlə, Sıravi adam yoxdur. Onların hamısı bir bezin qırağıdır. Eşitsinlər, sizin verdiyiniz bu Azərbaycan News servisinə onlar da baxırlar. Özdə onların izlədiyi verilişlərdən biridir. Qulaqlarını açsınlar, eşitsinlər. Azərbaycan torpağında bir dənə də olsun erməni qalmayacaq. Nə qədər onların imkanları var, sülh yolundan köçsünlər, getsinlər. Bizim heç bir ardımız da, bizi aldatdılar ki, orada batalyonlar var. Prostu biz ora gedirik, rezerv qrupa kimi. Prostu müşahidə eləmək mi, yəni nəyəsə bir kömək eləmək. Biz nə aparıq, getdik ora, komandirimiz inandı bu tələyə mi deyim, yoxsa nəyəsə. Xıdırı kəndində. Biz öz qrupamızla, komandir qabaqçadan o azər mindi, qabağa getdik ki, biz sizə maşını oradan yolluyuram, gələrsiniz. Elə biz qabağa getməkdə o azı şoförü abratla gəldi və deyir ki, sizin komandiri güllələdilər. Davay tez olun, gedir yora. Döyüşən olanın evini oluyor. Qabrəm o ki, güllə atırlar, yani adam soyurlar, avtomatlardan gedir. Gəlir iki gün orada vurursa, gedir sonra adam soyur. Silahı uğruyur. Ne deyim, ne kadar problem? Problem o ki, gəliblər birbirine döyüşmeye, bir yere döyüşmeye, kardeşler birbirine ölmeye, torpağın korumaya gəlir. İki gün bir yerdə bizim sözü uğun gəlmir. Hansı ki, Ruslar olan da komanda bitirəndə hamı eşidir və hamı əmrə tabi edir. 1993-cü il. Neçə ay bundan öncə Çindən sındırılmış Azərbaycan əskəri, əgər bunu əskər demək mümkünsə, Ağdamı qorumaq, müdafiə etmək əvəzinə rayonu tərk edib gəldikdən sonra şəhər kənarında yeyib-içib nəşələnirlər.